to Azerbaijan. Hello, Azerbaijan. Come visit Venice, California. No guns. Only love. Yeah. Thank you. Salam dostlar. Bugün sizə çox kiçik bir video çəkmək istəyirəm. Hal-hazırda Los Angeles şəhərinin Los Angeles County-nin Venice şəhərindəyəm və sizə burada maraqlı bir şey çəkəcəm. Və həmin bu videonu çəkməkdə məqsədim odur ki, mənə həmişə şəxsidən də yazırlar, YouTube-da da yazırlar ki, Amerika belə təhlükəli, belə təhlükəlidir. Yəni, mən bilmirəm, ASTV ilə göstərir, yoxsa kim ilə göstərir, amma yəni, Amerikada çox maraqlı və mədəni yerlər də var, onu çəkmək istəyirəm və çox bir, kiçik bir video olacaq, yəni çox güman ki, 1 dəqiqə, 2 dəqiqə bir video olacaq. Amma sadəcə bir xırda bir şey izah eləmək istəyirəm və sizə burada bir şey göstərim. Və bu, yəni burada qadın yaşayır bu evdə, sağda indi həyətində çəkərəm. Və evin için, ev çox gözəldir, yəni qadına home security sistem yığırdım, həm də ki, yəni smart home yığırdım, yəni qadın belə şeylərin xəstəsidir, yəni ki, ona görə istəyir. Amma ehtiyacı yoxdur, bura sakit yerdir. Və soruşuram ki, bəs bu küçədəki şey nədir? Deyir, burada çox yerdə görəcəksən, mən bunu da özüm eləmişəm, deyir. Və burada lock da qoyub, yəni qıfıl da qoyub ki, oğurlanmasın, deyir. Deyir, bura, məsələn, uşaqlar zəd gəlirlər, otururlar, maraqlı kitablardan oxuyurlar burada. Və arvad, yəni qadın ondan çox xoşlanır. Və iki dənə yerləncək var, deyir, əvvəl birini qurmuşdum burada, Yəni, özü qurmayıb, təbii ki, kiməsə pul verib qurdurub, amma bu şeyi pulsuz eləyib və bunu birini qurdurmuşdum, deyir, gördüyünüz kimi və hamısı deyirdi ki, yəni, gələnlər gəliblər də, yəni, yəqin ki, deyir, şeydə, kimsə uşağını gətirir, kimsə baxçısı ilə uşağı gəlir və deyir, gəlirlər, deyirlər ki, bəs şeydə, ancaq bir dənə uşağı var da, ondan sonra deyir, birini də belə qurdum, burada qurdum və deyir, oldu ikincisi, deyəsən, birinci bunu qurdurmuşdu. Yəni, diqqətdən qulaq asmamışdım. Və iki uşaq üçün yerləncək qurdurub burada. Və burada oturub uşaqlara kitab, yəni dərs vermək üçün, yəni belə bir stul və stol quraşdırıb. Və ən çox maraqlısı da burada bu şeydir. Bu da public bookshelf-dir. Yəni, biraz ətrafından da çəkim, biraz uzaqdan da çəkim. Public bookshelf nədir? Buradan yoldan keçən və ya kitab oxumaq istəyən, kitab sevən gəlir bu kitab buradan heç bir açarı yoxdur, heç bir şey yoxdur. Bu, normalda Avropada satış yerlərini oxuyur və açırlar belə, bunu açırlar, buradan ürəyi istəyən kitabı götürür. Əgər özündə kitab varsa yerinə kitab qoyur, özündə kitab yoxdursa, yəni kitabı yenə də götürüb, aparıb oxuya bilər, qaytara da bilər, qaytarmaya da bilər. Bu, təbii ki, insan öz insafına qalıb. Amma yəni, kitablar var, deyir, çox, yəni, heç vaxt deyir, bura boşalmayıb da, yəni, kitablar, deyir, mən qoyduğum, heç bir mən qoyduğum kitab deyil, deyir, hamısı dəyişilib, amma deyir, heç vaxt boşalmayıb. Kimsə götürəndə, deyir, kimsə yerinə kitab qoyur. Yəni, qadın danışır bunu, yəni, mən şok oldum. Və burada da, yəni, başqa kitab var, bilmirəm nə kitabıdır, yəni, oxumam, mən bir o qədər kitab şey deyirəm. Bunu demək istəyirəm ki, yəni, Amerika sırf silahlı adam öldürən polislərdən, sırf silah gəzdirən insanlardan və sırf təhlükəli insanlardan ibarət bir yer deyil. Amerika həm də belə bir mədəni, belə bir uşaqları sevən, belə bir küçələrdə kitab köşkləri olan, pulsuz kitab köşkləri olan bir yerdən ibarətdir. Yəni, bunu nəzərinizdə saxlayın ki, Amerika sizin düşündüyünüz qədər təhlükəli yer deyil və Venice ümumiyyətlə çox, yəni qadınla icazəni almışam və həyətinə girib çəkə bilərəm buranı. Yəni, bura sizin düşündüyünüz kimi çox da təhlükəli yer deyil. Burada ev var, burada da başqa bir ev var, burada qadın əzinə. Hi, say hello to Azerbaijan. Hello Azerbaijan, come visit Venice, California. No guns, only love. Yeah, thank you. Velosipedi də falan var. Belə, yəni onu demək istəyirəm ki, çox mesajlardan da yeri gəlmişkən deyim, ən çoxları da bu məscidlər barədədir. Bu barədə də video çəkəcəm. Ümumiyyətlə, din, hicab bunlara qarşı olmasıdır. Bunlar da çox şeydir, yəni. Burada o qədər müsəlmanlar var. Bu barədə ətraflı bir video çəkəcəm. Çəkməmişəm, hələ çəkəcəm bu müsəlmanlıq barəsində, yəni
ən çox da verilən suallardan biridir. Çünki siz bilmirəm fikir vermisiniz ya verməmisiniz. Bura Kaliforniya xəlifə, Kalifa, yəni xəlifə adından götürülüb. Bunu başqa bir videoda qeyd eləmək istəyirdim. Yəni məscid çəkən videoda. Bura yəni müsəlmanların yeri olub, müsəlmanlar olub. Los Angeles, Angels, Mələk. Bunlar yəni hamısı İslam dininə aid şeylərdən olub da. Yəni mənə belə danışıblar. İnşallah o barədə video çəkəcəm. Amma nəzərinizdə saxlayın ki, yəni Amerika sizin düşündüyünüz qədər təhlükəli, qorxulu bir yer deyil. Yəni Amerikada belə bir gözəl yerlər də var. Belə bir gözəl palma ağacları da var və ətraf da çox gözəldir. Bu qədər. Özünüzə yaxşı baxın. Hələlik. Palma ağacına da baxın. Sağ olun. Salamat olun. Özünüzə yaxşı baxın.